Bu qazinin bir ayağıdır. Bunu itirib. Mənim haqqımda səhv qərar qəbul edənlər. Qəbul edərsiniz sizin balamızın ayağın biri belə kəsilsin. Kanalımıza müraciət edən Binəqədi rayon sakini qazi Ülvi Hüseynov bildirir ki, o bir müddət öncə Güvən Klinikasının ortoped travmatoloq Çingiz Əlizadə tərəfindən əməliyyat edilib və həkim səhlənkarlığı cübatından onun ayağının barmağı kəsilib. O deyir ki, bütün bunlara baxmayaraq qərarda qəsdən sağlamlığa ziyan vurulmadığı üçün bu işin sağlamlığa ziyan vurmaması kimi qiymətləndirilib. Qazimiz kanalımız vasitəsilə ölkə rəhbərliyinə və yuxarı instansiyalara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sürətlə. Gör, mənim başıma nə oynatırlar, onu göstərəm. Deməli, məhkəmə tibbi ekspertiza qərar verirdi ki, Hüseynov Ülvinin ayağı ayın 20-si 2021-ci sentyabr ayında sol ayaq pəncəsi 2-ci, 3-cü dərəcəli yanıq xəsarəti alıbdır. Amma söhbətə bax. Deməli, qəsdən deyil, təsadüf nəticəsində törədildiyindən sağlamlığa zərər vurma kimi göstərilmir. Qardaş, mən iqruşqayam, telefonam, maşınam, nəyəm ki, sən mən bir yerimi zədələ, deyirəm ki, pulla da düzələr. Hə? Bu can yetirmişəm mən sağlamlığımı. Məsuliyyətli yanaşmaq lazımdır. Ondan sonra, bu qədər problemdən sonra, 3 dənə həkim də imzalayıb bu sənədi. Bunu 3 dənə həkim imzalayıb. Cavid Cahangirli, Sənan Aşırov, Rafiq Nuriyev. Ondan sonra, deməli, Binəqədi rayon prokurorluğunda da qərara alınıbdır ki, qərara alınıbdır. Çəkim ağırdır, çəkim ağırdır, çək almışam. 6 ay yataqda qaldım o ayağımı yandırdıqlarına görə, and olsun Allaha. Bir düşünün, sizin balanızın ayağı belə yansa, qəbul edərsiniz bunu? Mənim haqqımda səhv qərar qəbul edənlər. Qəbul edərsiniz sizin balabızın ayağın biri belə kəsilsin. Bir balabızın ayağında həkim belə yandırsınız. Qəbul edərsiniz, partlayıram. İçim yanır, partlayıram. Mən də bir ananın, bir atanın övladıyam. Mən də bir atanın, bir ananın övladıyam. Mən döyüşə gedəndə nəyəsə gözümün qabağını almamışam. Ev varı, dövləti imkanı. İndi o 200-250 minliyin başında oturublar, bəziləri boynun dalında genəldiblər, belə baxırlar mənə. Tülək, sən qaçıb gizlənəndə, mamanın papanın yanında ya da xaricə olsan da, mən sentyabrın 21-dən çağırılmışam, səfərbərliyə gedmişəm, 29-da yaralanmışam. Vicdan gözəl şeydir, vicdan, qeyrət, namus gözəl şeydir, içim yanır. Bu qazinin bir ayağıdır, bunu itirib, görsən, aralara qədər davam edir, bax, kəsiklər, yaralar. İkinci dəfə amputasiya olunubdur, deməli, bunu da professor Çingiz Əlizadənin keçirdiyi əməliyyat zamanı Güvən Klinikasında yandı bayram. Yanıb bu hala düşübdür. Bu vəziyyətə düşübdür. Mənə də demişdi ki, həmin vaxtı get, nə bazarsan elə. Dedi, bir dənə barmaqda kəsib atardı. Bunu deyir, bax bunu. İndi mən səsləyirəm dövlət qurumlarına. Mənim nə günahım var idi? Mən bəyəm erməniyəm. Və yaxud da erməni balasıyam, düşmənəm mənə qarşı belə diqqət göstərilir. Belə məsuliyyətsiz yanaşılır mənim halıma. Erməniyəm mən bəyəm.